Rəhman Acıyevin ötürməsi, qapıya zərbə olacaqmı? Və qapıya zərbə edirlər!
kəsdi, mən qarşı kəsdi. Emin Makhmudov. Rəşad Dino, Mahir Mədədov sinəsiyə topu saxladı və edirik ki, qoçan topu ələ keçirir. Bu arada Qarabağ hücumu, amma Danikin tam asırıla bilmədi. Maçda bəlkə də... Neftçi nə edir? Neftçi nə edir? Son zaxt oyunu, yaxşı ilə eləyiblər, Namiq Ələskərin qarşısında gedirlər. We are, we are dreaming in the dark. We are nothing more than dust. Search for you, stay lost. We are, we are reaching for the stars. But we're making this too hard. And I wonder where you are.
Şimdi de 94 seçimini. Now here we stand. Topa çatmağa çalışır. Çatdı da. Bravo Emin Makhmudov. Bəli. Turalı Rızayev. Şəhriyar var yanında. Turalı oyunu üzərinə götürdü. Yenə. Aldı. Emin Makhmudovdan düşür.